Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bugün Gəncə Ağır Cinayetler Məhkəməsinde Tovuz rayonunda 10 yaşlı Nermin Quliyevanı qətlə yetirməkdə təqsirləndirilən İlkin Süleymanovun cinayet işi üzrə növbəti məhkəmə prosesi keçirilib. Report haber verir ki, Hakim Dadaş İmanovun sədirliyi ilə keçirilən prosesdə Nermin Quliyevanın isə Arif Quliyev yeniden şahid qismində ifadə verib. O təqsirləndirilən şəxsi müdafiəçilərinin suallarını cavablandırıb. Qeyd edək ki, Quliyev ötən prosesdə də ifadə vermişdi, lakin təqsirləndirilən şəxsi müdafiəçilərinin suallarını cavablandırarkən ortaya ziddiyyətli cavablar çıxdığından ifadəsinin növbəti məhkəmədə davam etdirilməsinə qərar verilmişdi. Məhkəmənin növbəti iclası noyabrın 3-ünə təyin edilib. Hatırladaq ki, Tovuz rayonunun Dondar Quşçu kənd sakini Quliyeva 2019-cu il noyabrın 21-də itkin düşüb, onun meyiti 2020-ci yanvarın 6-sında yandırılmış halda tapılıb. 2020-ci il yanvarın 10-unda isə hadisəni törətməkdə şübhəli bilinən Dondar Quşçu kənd sakini 1973-cü il təvəllüdlü Süleymanov saxlanılaraq istintaqa cəlb edilib. Ona Cinayət Məcəlləsinin 120.2.4, 120.2.9, 144.3 və başqa maddələrində nəzərdə tutulan ittiham elan olunub.